Xarxi Şəki Xan məscidində bərpa işləri 2021-ci ilin may ayından etibarən Heydər Əliyev Fondu tərəfindən həyata keçirilib. Heydər Əliyev Fondu bərpa işlərlə yanaşı, qazıntılar zamanı aşkar olunan Şəki Xan nəslinə aid olduğu ehtimal edilən skelet nümunələri üzrə tədqiqatların aparılmasına da dəstək göstərib. Qeyd edildi ki, məscid kompleksi ərazisindəki bərpa işləri Dövlət Turizm Agentliyinin sifarişi ilə Memarlıq və İnşaat Universiteti tərəfindən hazırlanan layihə əsasında aparılıb. Ölkə əhəmiyyətli abidə siyasəti olan məscid Xanlıqlar dövrünə aid edilir. Tarixi məlumatları və üzərində qeyd edilən kitabələrə əsasən məscid Hacı Məhəmməd Hüseyn Xan tərəfindən ninşa olunub. Məscidin yanında yerləşən qəbrsəhnlikdəki əsas 13 qəbir Xan nəslinin nümayəndələrinə aiddir. Qəbristanlıqda yalnız xan nəsli nümayəndələri dəfn olunduğundan Xan Qəbristanlığı adı verilib. Heydər Əliyev Fondu tərəfindən 2021-ci ildə başlanan bərpə işləri çərçivəsində əvvəl Şəki şəhərinin yuxarı baş Milli Tarixi Memarlıq Qoruğunun ərazisində yerləşən Xan Məcsudi kompleksində 3D ölçmə işləri aparılıb. Binanın daxili və xarici divarları 1961-ci ilin fotoları əsasında götürülərək bərpolunub. Layihəyə uyğun olaraq məscid ərazisində xeyirşər evi, dəstəmasxana, inzibati otaqlar tikilib. Məscidin qədim giriş darvazası və pilləkənləri o cümlədən onun cənubunda yerləşən Xan qəbrisanlığındakı qəbir daşları bərpə edilib. Məsciddə bərpa işləri çərçivəsində qəbirdən 52 muncuq və tunç təsbihin başlığının tapılması dəfn olunan yüksətdiyini və ya dövlət statuslu şəxsin olması ehtimalını yaradır. Bu ehtimallar eləcə də Salman Mütəzəmin əsərində Şəki xanı Məmməd Hüseyn xanın müstağın Xan, xan məscidinin mihrabı altında dəfn edilməsinə dair məlumatın olması, digər fərqli tədqiqatlarda da bu barədə olan məlumatlar əsas götürülməklə aşkarlandan tapıntılar üzrə də yoxlamalar aparılmışdır. Mütəxəssisləri dəstəkləmək məqsədi ilə Heydər Əliyev fondun köməyi ilə aşkar olunan skeletlərin nümunələri götürülüb Radio karbon və genetik analizlər aparmaq üçün Böyük Britaniyanın Oksford Universitetinin laboratoriyasına göndərilib. Aşkar olunan siklet nümunələri və məscid ərazisindəki Xan nəslinə aid digər qəbrlərdən götürülən nümunələr əsasında Böyük Britaniya ilə yanaşı Avstriya, Estoniya və Türkiyədə də tədqiqatlar, genetik analizlər aparılıb. Laboratoriya analizlərinin nəticəsini eləcə də Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya, Etnoqrafiya və Antropologiya İnstitutunun elmi rəyi ilə əsasən aşkar edilən qəbrin Şəki Xanın Məmmətsyxanəyə aid olduğu lug'i tasdiqlanib Məscid kompleksinin ərazisində Heydər Əliyev fondunun dəstəyi ilə muzey də yaradılıb. Muzeydə Şəki xanlığı dövrünə aid fərqli eksponatlar, müxtəlif mənbələrdən toplanan maddi mədəniyyət əmlakları təqdim olunur. Muzey əyani şəkildə Şəki xanlığının yaranmasını, formalaşmasını, milli dövlətçilik tariximizdə xüsusi yerini nümayiş etdirir. İki mərtəbədən ibarət olan muzeyin birinci mərtəbəsində Şəki xanlığı dövrünə aid mis qablar, milli geyimlər, zərgərlik məmulatları, 18-ci əsr Şəki tacirlərinin evlərini bəzəyən divar jüstü you laddie. Şəki adətənənəsi üzrə onların qarşısına qoyulan müzürlər, Şəkin qalağayı sənətinə aid nümunələri sərgilənir. Muzeyin 1-ci mərtəbəsində təqdim olunan elektron lövhədə Azərbaycan və ingilis dillərində Şəki xanlığının tarixi, siyasi, sosial-iqtisadi həyatı, mədəniyyəti və Şəki xanları barədə məlumatlar çatdırılır. 2-ci mərtəbədə isə Şəki xalçısı, müxtəlif xalçaçılıq ləvazimatları, Əbdülləti Fəfəndinin Şəki xanlarının tarixi kitab və Şəki xanlığı dövrünə aid yazılı ədəbiyyatlar, Şəbəkə nümunəsi 18-ci əsər Şəki xanlarının dövründə istifadə edilmiş sikkələr. 18-19-cu əsrlərlə silah nümnlələri nümayiş olunur. Muzeyin əsas hissələrindən biri ikinci mərtəbədəki xan otağıdır. Həmin otaq Şəki xanının Məmməd Süyün xan müştəğən bu binada ibadət etməsini, ədəbi məzəllətlər təşkil etməsini, müxtəlif qəbulların həyata keçirilməsini, şahmat oynamasını əyani şəkildə nümayiş etdirir. Otaqda 18-ci əsrdə istifadə olunmuş Şəki xanlığının bayrağı və Şəki xanı Səlim xanın döyüş bayrağı nümayiş etdirilir.